Gelmiyorlar. Akşam o bizim ağzı yok değil, Julik. Görüyorum ki o bir tane ayak bıçağını koy beline. Şimdi evin o başa bu başa böyle genele genele gezdi. Gözüm su içmir ama bilmirəm nə təhər olacaq o şey. Ne oldu ya kardeş, böyle bir itər səni? Heç salam açılır böyle. Nə yaxçı kardeş var, sən nə yaxçı olmaz. Elə oynaydı səndən qala. Ama bir tane sözcüdür hayır. Yaman tutub el söz məşirdir ki. Söz deyə mənə də maraqlıdır. Biz açan söz qarşısında aciz qalmışıq. Kardeş, özüm bilsən ki xətiri çox istəyirəm. Sən gəl bulanla da razılaşdı. Bu dünyada kim oğurluq önəmli ki? Hamı bir-birindən oğurluq edir. Sayıram qətlərə barmağı bir-bir. Müəllim məktəbdən oğurluyur, oğurluyur. Həkim xəstədən oğurluyur, oğurluyur. Məmur dövlətdən, molla meçiddən, hamı bir-birindən oğurluq edir. Ama iş bizim arasında değil. Bunlar özlerin el aparırlar ki. Kakbutta bunlardan temiz adam yoktu. Öz işten ele kitabdan kitaba salırlar. Ele donca indirirler ki. Aydan arayı sudan duru. Adamla maht kalır ey bunlar işlerine. Ağaç biz uğurluğu eriyende kişi kimi eriyir. Gelip yetim üstünün tipine girmir. Varıdan uğrayıp kasıba verir. Bizi için səhv səhvdi, düz de düz. Özün yaxçı tanıysan bizi. Düzün bir daha başı var, mənim kardeşim. Neyi səhv deyirəm? Neyi səhv deyirəm, sənədən filansız səhv deyirəm. Əzizim, sən dediğin, mən sənə başa düşdüm. Əvvəla dindarın səhvi, dinin səhvi demək deyil. Əgər dindar dini səhv yaşayırsa, burada dinin qəbahəti yoxdur. Dindarla din ölçməzdir. Dindarı dində ölçürlər. Yəni meşə çaqqalsız olmaz. Heç çaqqalsız meşədə də aslanın dəyəri yoxdur. Əgər həkim Hipokratın andını pozursa, burada Hipokratın səhvi yoxdur. Əgər məmur xəyanətkar məmurdursa, konstitusiyada heç bir səhv yoxdur. Səhv onların özlərindədir. İcraçının qanundan sui-istifadəsi qanunun müqəddəsliyinə xələl gətirmir. İkincisi də əgər sən getdiyin yolu haq, müqəddəs, yəni düzgün yolu bilirsənsə, deməli sən sevdiklərinin, əzizlərinin, övladlarının bu yolda olmasını istəyirsən. Şəxsən mən getdiyim yolu düz və müqəddəs və haq bilirəm. Məndən sonra gələn nəsilləri, övladlarımı da bu yolda görmək istəyirəm və bu yolda çalışıram. Mənə yox, öz vicdanıma cavab ver. Sən də getdiyin yolda övladlarını görmək istəyirsən.